Ricardo topun arxasında durur. İçəriyə baxır. Güncə zərbəni yerinə yetirdə, ötürməsini verir. Toxunuş və zərbə və gol! Traktor hesabda önə keçməyi bacarır Gustavo'nun başla zərbəsindən sonra hesaba atan tərəf. Traktor durdu. Gustavo boşda qalmışdı. Heç bir oyunçu onu tutmadı. Traktor taraftarlarımız göstərilir bizə onlar golun sevincini qeyd edirlər baxırıq. Burda ötürmə gəldi. Arif Ağası kiçik bir toxunuş etdi və Gustavo hər kəsdən yayınmağı bacararaq uzaqlaşdırmaq lazımdır burda, belə dedilər. Gustavo topa lə keçirildi. Havadar komandasında dozu adam bir zərbə. Qapıdan yan keçir. Qapını yoxladı, amma Hüseynpur diqqətli idi. Mərkəzdən sürətlə hücuma çıxmağa çalışır Hüseynzadə, ötürməsini verdi Rəhmancəfəri, çevirdi solmağa, zərbəsini endirdi, qapdı topu, rahat şəkildə götürməyə bacarır. Uzun bir ötürmə, gözəl bir qovan paçı, Mehdid Şiri sürətlə irəliləməyə çalışır, Mehdid Şiri irəliləyir, ötürməsini verdi Miloş delidir. Hüseynzadə, Hüseynzadənin zərbəsi isə o değildi, əfsus. Gözəl hücum amma Rəhmancəfəri topladı ətərmasını verir Miloş Đeletić gözlədi geri götürdü Qırq qartal vəşinə ötürməsi Hüseynzadə Hüseynzadənin zərbəsi bloklandı gündüzdən zərbə Đeletić top uğrunda mübarizəyə girişdi Đeletić Məhəmməd Nadir topladı yerdə qaldı topu Özümüzdə saxlamağa bacarırıq. Nadirə ötürməsini verdi. Edir, etic buraxdı. Qustov ötürməsini verdi. Zərbə. Ay ay ay. Təkrar zərbəyə sə müdafiəçi imkan vermədi. Sağ qanaddan irəlilədi, ötürməsini verdi. Başla zərbə və gol! Krafthor! Hesabda 2-0. Öndə də artıq qolun adı içə Rəhman Cəfəri. Gözəl bir üçəri ötürmə gəldi və başla. Cəsarəl bir zərbə. Rəhman Cəfərdən Hüseynzadə uğradı. Ricardo Alvesin ötürməsi gəlişinə zərbə və gol! Milos Đelić Ricardo Alves ötürdü Đelić raket göndərəcəyicəsinə zərbəsini endirdi. Gözəl bir rev tapşırığı komandamızdan havadan qabısından gözəl bir rev tapşırığı ilə rocket göndərəcək hissəsinə Mila Steletić hesabı 3-0 etməyə bazarır. Təkrar, təkrar baxırıq gözəl golumuza. Hələzadə topladı. Ötürməsini verdi. Həşəm Ənəc, Həşəm Ənəc topladı cərimə meydançasına girdi. Həşəm Ənəcsin zərbəsi qapıdan yan keçir. Şeynzadə pressinqədir, topu ələ keçirməyi bacarır. Rəhman Cəfərrə türməsini verdi. Şeynzadə zərbəsi. Rəhman Cəfərr və 4-0. Rəhman Cəfərr sadəcə ayaq qoydu və hesabını 4-0 etməyi bacarır. Komandamız Şeynzadənin zərbəsindən sonra Rəhman Cəfərrin önünə düşür. Daha doğrusu, axıra qədər oynadı, özünü gətirdi. Sadəcə ayaq qoydu, pressinqi gördük. Müdafiəsindən topu oğurladı, ötürməsini verdi Cəfəriyə. Cəfəri təkrar qaytardı və burada ayaq qoyur. Zərbə endirildi və əfəssostlar, hesab arasındakı fərqi 3-ə enir. Gözəl və bir o qədər də güclətli alındı bu zərbə, canlı səddin arasından keçdi. Hüseynpur topa çatmadı ötürdü Miladjor Milad ötürməsini verir Hüseinzadə sürətini artırır Hüseinzadə təkbətəkə gedir Hüseinzadə sananda çatmadı qüvvəti mərkəzdən sürətlə hücum qurmağa çalışır Havadar komandası ötürmə gələcəyə meydançasına yaxınlaşdılar gözəl bir finq zərbə və hesab arasındakı fərq iki yenidir son dəqiqələrdə Havadar timi hesab arasındakı fərqi 2-yə endirməyi bacarır. Və bu da hakimin final fiti 3 xalı, 4 qollu hesabımıza yazmağı bacarır komandamız.